Mövzunu siz təyin eləyin də, həmişəki kimi. Bəzi analar övladlarının ailəsini dağıdır. Deyir, salona getdim, vay, lazerə getdim, vay. Son dönəmlər boşanmaların səbəbi? Yenə də mən, təbii ki, bu mənim şəxsi öz fikrim deyil. Qaynatalar müdaxilə eləyər, qaynanaları deyər ki, sən sus. Hamı hər şeydə anadan icazə almalıdır. Konkret olaraq boşanacağam. Ümumiyyətlə, mən burada səninlə razı olmaq istəmirəm. Niyə? Əsas aparıcı qüvvə kişi olmalıdır. Yuvamı dağıtmaq istəmirəm. Birinci növbədə yoldaşına deməlidir. Xəbər vermək başqa, icazə almaq başqa. 2 ayda evliyəm. Ər də aciz qalıb, ər də müdaxilə eləyə bilmir. Evlilik yetişkinlik üzərində qurulur. O qədər bizim gözəl qızlarımız, gəlinlərimiz var ki, çox-çox əziyyət çəkirlər. Burada biraz etik prinsiplər də pozulur. Əsas qüvvə ərdir. Nə baş verir? Mən hara düşmüşəm? Çağlaşım, lazım deyil. Qız ana deyil, qız anası olmaz. Qız anası valla sonra oğlan anaları elə biləcək ki. Valla elə anadır. Hər vaxtınız xeyir olsun əziz izləyicilərimiz. Uzun bir aradan sonra, çox da bir uzunları olmadı, 1 il fasilədən sonra nəhayət bir zaman tapdıq Zülfü xanımla yeni bir maraqlı bir podkastlar. Şeytan qıçını sındırdıq. El arasında deyil. Maraqlı bir podkastlar çəkməyə qərar verdik və mövzumuz isə o gün elə yol gedərkən öz aramızda bir diskussiya elədik. Son zamanlar, son dönəmlər boşanmaların sayı çoxalıb və buna da səbəb valideyn müdaxilələrinin səbəblər çoxdur. Sadəcə mən birini vurğuladım ki, bəzi valideynlər övladlarının ailələrini dağıdır. Tamam, elə mövzumuz da elə bundan başlayır və istərdim buna bir açıqlama verəsiniz. Buyurun. Yenə də mən, təbii ki, bu mənim şəxsi öz fikrim deyil. İşlədiyim üçün, təcrübəmə əsaslanaraq mən bu qənaətə gəlmişəm və təbii ki, real hadisələr üzərindən nümunələr çəkə bilərəm. Məncə bu daha maraqlı olar tamaşaçılarımıza. Doğrudan da bəzi valideynlərin çox eqolu olmaları, bəzi valideynlərin çox mənəm-mənəmlik duyğusu, ailədə hegemon bir qüvvə olaraq mən nə dedim, o olmalıdır prinsipini irəli sürməsi və elə gənc ailələrimizin, xüsusilə belə deyək, psixoloji dayanıqlığı az olan, yeni qurulan gənc ailələrimizin dağılmasına səbəb olur. Və buna yenə təcrübəmə gələk çıxaq. Demək, bir xanım müraciət eləmişdi. Dedi ki, ailə problemi ilə bağlı gəlmək istəyirəm. Dedim, buyurun, gəlin. Və biz söhbətə başlayanda xanım bildirdi ki, mən təbii ki, ilk olaraq bu fikri irəli sürürəm ki, gələnlər müxtəlif fikirlə gəlirlər. Birinci qrup gələnlər buyururlar ki, mən konkret olaraq boşanacağam, boşanmaqla bağlı yardım istəyirəm ki, özüm və övladlarım bu sürəci daha sağlıqlı yönəldə bilək. Ki, az zərərlə çıxaq da bu hadisədən, boşanmadan. Digərləri gəlir ki, qərarsızam və üçüncü qrup isə mən boşanmayacağam, ayrılmaq fikrim yoxdur, yuvamı dağıtmaq istəmirəm, amma mənim üçün də çox çətindir. Yəni, belə deyək, nevrotik bir hal yaranıb artıq məndə. Əsəblərim korlanıb, yuxularım pozulub və bu çətin insanla, çətin ailədə necə mən baş çıxara bilərəm? Bununla bağlı yardım istəyirəm. Təbii ki, mən bunları xanıma bildirəndə, xanım dedi, mən də birinci. Mən konkret boşanmaq istəyirəm. Və mən düşündüm ki, yəqin bu xanım uzun müddətdir ki, evlidir, ya nələrsə yaşayıb, böyük yaşantıları olub ki, konkret qərarla gəlib. Ki, mən boşanmaq istəyirəm və bildirəndə ki, 2 ayda evliyəm. Həqiqətən çox təəccübləndim. 2 aya görə tez bir müddətdir məncə. Bəli. 2 ay müddətində bunun istəməyi, belə bir fikrə gəlməyi həqiqətən təəccüblüdür, həm də üzücü bir haldır. Bəli. Belə deyək, indi səbəbi araşdıranda başa düşdüm ki, həqiqətən xanım ümumiyyətlə belə deyək, yetişkin, olğun, belə deyək, öz ayaqda duran, oxumuş, savadlı və işgüzar bir xanımdır. Sadəcə müəyyən bir yaş həddi var ki, valideynlər, ailələr fikirləşir ki, sən artıq ailə qurmalısan və təsadüfən də qohumdan bir namizəd çıxır və ailələr deyir ki, birimizi tanıyırıq, yaxşı ailədir, tövsiyə olunur ki, sən tanış olasan, danışasan, danışırlarsa da yoldaşınla. Qısa müddətdə olur bu tanışlıq. Qısa müddətli, belə deyək də, tanışlıq əsasında qurulan bir ailədir. Qısa müddətdə olur. Təbii ki, qısa müddət ərzində mən deyərdim ki, bəlkə də bir 6 ay, 1 il ərzində insanlar birbirini tanımalıdır. Mütləq. Hətta bir yola çıxmalıdır. Yəni, insan yolda da deyir, insanı tanıyarlar da. Müəyyən bir situasiyalar, hadisələr olduqca biz tanıyırıq. Yəni, qısa müddətdə nişan, onun ardınca toy olur və deyir, hər bir ailə sirli bir boğçadır. O ailənin içinə girməyənə qədər sən o ailənin qayda qanunlarını, havasını, psixoloji iqlimini bilmirsən. Və xanım bu ailəyə gəlir, təbii ki, qaynana, qaynata
böyük bir ailə deyək də. Və artıq bu 2 ay müddətində yaşananlar yaşanır. Xanım bildirir ki, və mən bu ailəyə daxil olandan sonra gördüm ki, qaynanam ailədə çox əsas aparıcı qüvvə olaraq hegemonluq hökmranlığı sürür də, yəni hegemondur bir sözlə. Normalda və hətta hər bir ailədə yox. Mənə görə sağlam ailədə həmişə demişəm, yenə eyni fikirdəyəm. Mənə görə sağlam ailədə əsas aparıcı qüvvə kişi olmalıdır. 99% tipik Azərbaycanlı ailələrində, yəni hegemon qüvvə hər zaman qaynana obrazı hər zaman bizim Azərbaycan kino filmlərində də ailəni daxildən yönədən ana ola bilər, amma əsas aparıcı qüvvə kişi olmalıdır. Biz görmüşük ki, qaynanalar səhv eləyəndə qaynatalar müdaxilə eləyər, qaynanaları deyər ki, sən sus. Hardasa da, yəni çalışar ki, münaqişə gəlin qaynana arasındakı münaqişəni qaydasına salsın. Tamam, xanım görür ki, və indi məsələ nədir? Deməli, məsələ ondan ibarətdir ki, burada qaynata da söz sahibi deyil, oğlan da yetişkin deyil, hamı hər şeydə anadan icazə almalıdır. Artıq biz düşünsək ki, oğlan ailə həyatı qurub, artıq belə deyək də, bu evlənibsə artıq müəyyən öhdəlikləri var, söz sahibidir yoldaşının üzərində və onlar bir ailədirlər, müəyyən bir şeyləri qərar verə bilərlər, müəyyən bir şeydə, necə deyim, öz aranda danışa bilərlər, razılaşa bilərlər. İndi problem nədir? Xanım deyir ki, mən salona getmək istəyirəm və yaxud da lazerə getmək istəyirəm. Bu problemə çevrilir. Deyir, salona getdim, vay, lazerə getdim, vay, filan yerə getdim, vay. Həqiqətən bir əməlli başlı problem yaranır. Və deyir, hiss edirəm ki, bu qaynamın xoşuna gəlmir. Özü mənə birbaşa yox demir. Məni yönəldir ki, get qaynatava da denən. Ondan da icazə al. Yəni, demək əlbəttə ki, olar. Hörmətə xatir böyüklərimizə biz, əgər bir evdə yaşayırıqsa, çıxanda xəbər verməliyik. Amma icazə almaq məsələsi biraz mənim üçün, mən burada fərqli bir fikirdəyəm. Ümumiyyətlə, mən burada səndən razı olmaq istəmirəm. Niyə? Əgər bir evdə böyük varsa, bir evdə ağsaqqal, ağbirçək dediyimiz bir obrazlar varsa, mən belə düşünürəm, mənim şəxsi fikrimdir. Birinci növbədə yoldaşına deməlidir, ya mesajla, ya zənglə falan ki, bəs mən bugün lazerə gedəcəm və yaxud mən bugün kosmetoloqda olacam və yaxud da nələr və yaxud. Və ondan sonra hörmət əlaməti olaraq qaynanasına deyə bilər və yaxud qaynatası evdə hər hansı bir ikisindən biri. Məcburiyyət yoxdur da, yəni orada mütləq geçsin qaynataya da desin, sonra qaynana. Məsələn, ana mən gedirəm lazerə və yaxud kosmetoloqa. Bu kifayət eləyir də məncə. Yox, mən də təbii ki, ora gələcəkdim. Xəbər vermək başqa, icazə almaq başqa. Ümumiyyətlə, ailədə ər-arvaddan icazə almaq məsələsinə gələndə mən düşünürəm ki, 2 yetişkin insan əgər ailə həyatı qurubsa, yəni icazə almaq sanki bir uşaqcasına olan bir şeydir. Yəni, uşaq deyil ki, oturub anasından icazə alsın, necə deyim, atasından icazə alsın. 2 yetişkin, olğun insan sadəcə bir-birinə xəbər verirlər ki, mənim bugün salona getməyə ehtiyacım var, mənim bugün lazerə getməyə ehtiyacım var. Bəli, məlumat verməlidir. Məlumat verməlidir. Bir ailədə yaşayırsa, əlbəttə ki, böyüklərinə məlumat verməlidir. Bu qapıdan çıxanda hara gedirəm, bir evdəkilər xəbər olsun. Bəli, razıyam. Yoldaşından hardasa belə deyə, indi bəzi ailələr icazə, indi hər ailənin bir dəyəri var da. Elə ailələr var ki, bəli, deyir ki, yoldaşım məndən icazə almalıdır, ona da hörmətlə yanaşırıq. Və belə olan halda əlbəttə yoldaşından ən azı icazə ala bilər. Amma pillə-pillə sanki elə bir necə deyim, mərhələli şəkildə bunu mürəkkəbləşdirmək əlbəttə bir yerdə bu gənc xanım, yetişkin, özü ayaq üstə duran, savadlı bir xanım həqiqətən də başa düşür ki, nə baş verir, mən hara düşmüşəm? Bax, özü də belə deyir, mən hara düşmüşəm? Yəni, bu nə deməkdir? Yəni, mən gedib necə qaynatama deyim ki, mən hara gedirəm, lazerə gedirəm, niyə gedirəm, açıqlama mı verməliyəm? Və bu artıq ciddi məsələ. Qaynata aparmalıdır. Necə olur ki, bu xanım işləyir, savadlı xanımdır, işə gedəndə özü sərbəst gedir, gəlir, amma lazerə gedəndə, salona gedəndə mütləq qaynata mı aparmalıdır, buna izahat mı verməli, niyə gedir? Yəni, burada biraz etik prinsiplər də pozulur. Yəni, ən azından qaynanaya deyilirsə bu, qaynana buna ehtiyac olmamalıdır ki, bu qədər açıqlamaya ehtiyac yox. Yəni, qaynatadan icazə almaq da, yəni həqiqətən bir yerdə artıq nə qədər xanım o düşdüyü ailənin dəyərlərinə, bu havasına uyğunlaşmağa çalışsa da, bir müddətdən sonra artıq o yığılı bir partlama nöqtəsinə gəlir, çatır ki, və görəndə də ki,
ər də aciz qalıb, ər də müdaxilə eləyə bilmir, ər də olğunlaşa bilməyib, yetişkin bir insan ola bilməyib. Ona görə deyirəm, evlilik yetişkinlik üzərində qurulur. Yetişkin olmadığı üçün bilmir ki, münasibətləri necə tarazlasın. Ana, başımın tacısan, öz yerində. Yoldaşım, sən də öz yerində. Elə tarazlığı qoruyan əsas qüvvə ərdir. Və o qədər elə kişilər var ki, tarazlığı qoruya bilmirlər və o qədər bizim gözəl qızlarımız, gəlinlərimiz var ki, çox-çox əziyyət çəkirlər və çarəsizlər, boşana da bilmirlər, ayrıla da bilmirlər, amma ərlərindən, yoldaşlarından dəstək də görmürlər. Dəstək o demək deyil, yalnız yoldaşım tərəfində olmalıyam. Sadəcə, mənə görə əsl yetişkin, olğun, evli adam tarazlığı elə qorumalıdır ki, ana, yoldaşım sənə xəbər verə bilər, amma icazə almaq və yaxud da mənə icazə almaq da qısaca belə desək, bu mənlə bağlı bir məsələdir ki, mən orada deyə bilərəm ki, get və ya getmə, yəni bu olar, olmaz. Məncə, yəni həqiqətən o xanımı anlamaq olardı. Təbii ki, mən yenə də hər zaman olduğu kimi ailələrin boşanmasını yox, onların hər zaman nə çətinlik olur olsun bir ailə psixoloqu olaraq bacardığım qədər son nöqtəyə qədər çalışıram ki, ailələrimiz birgə olsunlar, yəni dağılmasın ailələrimiz, xoşbəxt olsunlar, xüsusilə gənc bir ailə yuva qurulur, mütləq onların psixoloji dəstəyə ehtiyacı var və mən orada da bildirdim ki, sən cütlük şəklində siz gəlməlisiniz, yoldaşınla da görüşməyə lazımdır ki, ola bilər ki, bu çətin adaptasiya dönəmi deyək də, biraz cütlük terapiyası. Təbii ki, indi onu mən izah elədim ki, deyir yoldaşımdan da dəstək görmürəm, ondan da incikliyəm. Mən orada da müdaxilə etdim ki, yəni yoldaşın 3-4 dəfə evli deyil ki, o da ilk təcrübəsidir, sənin də ilk təcrübəndir də. O da ola bilər ki, bilməməzlikdən necə edim, nə cür müdaxilə edim, necə qaydaya salım ki, anam da inciməsin, yoldaşım da inciməsin, təcrübəsizlikdən irəli gələrək bu səhvləri eləyə bilər. Bu demək deyil ki, yoldaşım pis birisidir, ümumiyyətlə boşanmalıyam. Maksimum dərəcədə çalışıram ki, həqiqətən o problem həll olunsun. Əlbəttə, belə problemlər də həll oluna bilər. Sadəcə, yəni demək istədiyim odur ki, belə olan halda həqiqətən burada artıq boşanmaya qədər bu məsələnin ciddiləşməsinə səbəb burada artıq ananın hegemonluğudur. Ananın özü də bilmədən mən deyərdim ki, şuuraltı olaraqmı düşünürəm bu proses gedir. Şuurlu şəkildə insan istəməz ki, yeni qurduğu övladın ailəsini o boyda dəmdəzgah, toy, o boyda nə bilim, yükün altına girirlər, evlilik, toy, bunlar hamısı böyük bir xərcdir. Sonra qohum, əqraba içərisində 2 ay sonra mənim övladım boşandı. Hər halda şuurlu şəkildə bu proses getmir. Düşünürəm ki, şuuraltı olaraq gedir. Ana istəyir ki, varlıq olaraq belə qərar verilmir. Bəli, ana özünü əsas hegemon qüvvə olaraq qəbul gördüyü üçün evdə və hamınla razılaşdığı üçün istəyir ki, gəlini də ona tabe olsun. Amma mən deyərdim ki, ailədə münasibət elə qurulmalıdır ki, bərabərlik, hörmət, anlayış və sevgi. Və böyüklərimiz də buradan elə anlamasınlar ki, biz yəni bugün sanki bu podkastımızda böyükləri aşağılayıb, sanki gənclərin, yəni gənclərin qərarına hörmət verməyin tərəfdarı. Xeyr, əsla bu belə deyil. Sadəcə olaraq, yəni əsas ailənin dağılma səbəblərindən birini açıqlayırıq. Bəli. Və məqsədimiz də hər zaman maarifləndirmək olub. Yenə də deyirəm, hər zaman nə olur olsun, hətta çətin xarakterli ailələrdə, çətin xarakterli qaynanalı olan evlərdə belə mən yenə də müdaxilə üsulları var ki, psixoterapiyada necə edə bilərəm çətin insanla bir evdə yaşayım, ayrıla bilmərəm, boşana bilmərəm. Bəli, çox gözəl, mən bunun tərəfindəyəm, amma bunun da yolları var. Biz burada da düzgün şəkildə müdaxilə edirik və sevindirici hal odur ki, mən hər zaman bununla xoşbəxtəm və bu mənada da öz işimi çox sevirəm ki, o ailələri dağılmağa səbəbkar olaraq göydə Allah biz də vasitəçi olaraq qoymadıq ki, o ailəmiz, gənc qurulan gözəl ailəmiz dağılsın. Və hər zaman yeni qurulmuş gənc ailələr, hər zaman xoşbəxt olasınız, hər zaman bir-birinizin sözü bir-birinizin boğazından keçsin. Təbii ki də böyüklərin yeri əvəz edilməzdir, ağsaqqallarımızın yeri, ağbirçəklərimizin yeri əvəz edilməzdir. Bəli, dəyərli izləyicilərimiz, podkastımızın sonuna gəldik, çatdıq. Ümid edirik ki, sizin üçün maraqlı bir veriliş ərsəyə gətirdik. Növbəti podkastlarda görüşənədək.